Məndə yəni bu illərin məhsulu sedativ yığım var. Bax o yığımdan mən hətta bir xəstə var idi, tremor. Yəni başında əsmə başlamışdı. 6-7 aydı. Gənc qızdı, müəyyən başına işlər gəlib. Artıq müalicəsi deyiblər yoxdur. Yəni nə qədər dərman içib. Mən ona dedim ki, bir dənə yaxşı psixoloqla müraciət edə və eyni zamanda bitkilər. Bax onun sedativ yığımı verdim. Onun tərkibində artıq əsəbləri sakitləşdirən, həyəcanı götürən, yəni bir 7-8 bitki yığımı var. Bax o yığımı mən verdim, amma dedim uzun müddət. 5 ay o qız qəbullədi, amma fasilələrlə. Tutaq 20 gün içirdi, bir 10 gün fasilə. Və arada da bütün onları dedim ki, müəyyən bir işlə məşğul ol, ya toxumağına, ya idmana get, ya rəqsə get. Qız rəqsə getdi. Təmiz havada mütləq axşamlar ol. Düzəldi. Hər gələndə gördüm əsmə biraz dayanıb. Əsmə axır ki, o çətin sağalmayan tremor diaqnozu qoyulmuş ki, qızda sağalmır. Sadəcə mən sorğudan gördüm ki, onda hamısı bağlıdır əsəblə. Güclü stres keçirib, əsəb keçirib. Bax, indi də bu panik COVID-dən sonra olanlar, bunlarda qorxu hissi qalıb və yaxud evə qapananlar, qorxu hissi qalıb. Hamısında eyni hal. Təzyiq, ürək döyümə, qorxu hissi. Amma gizlədirlər qorxmaqların. Yəni, onlara lazımdır ki, açmaq, tökmək ki, hamısı qorxudandır. Deyirlər, yox, qorxmuram, amma qorxudandır hamısı.